Suriyada YPG-PKK terror təşkilatı Hərəb şəhərinin Afrin rayonuna ard-arda 2 raket zərbəsi endirib. Terrorçular hədəf olaraq rayonun mərkəzində yerləşən xəstəxananı seçib. Hücum nəticəsində 19 nəfər ölüb, 40-dan artıq insan isə yaralanıb. Raket zərbələri ətrafdakı binalara da böyük ziyan vurub. Türkiyə Prezidentinin mətbuat katibi İbrahim Kalın Afrin'deki xəstəxanaya edilən hücuma Twitter hesabından bu sözlərlə reaksiya verib. Terror təşkilatının Afrin'deki bir xəstəxanaya hücumunu kəskin şəkildə qınayırıq. Həyatını itirənlərə Allahdan rəhmət, yaralılara isə tezliklə sağalmalarını diləyirik. İbrahim Kalın susmağın bu hücumda iştirak etmək olduğunu bildirib. Allahu Akbar. Sana tek ya Kadir, sana tek. Allahu Akbar. Allahu Akbar ya Rab. Akbar mecdara. Mecdara mecmə Afrin. Mecdara nasıl mecmə ya şabab. Ya şabab mecdara. قصف على عفرين راجل صواريخ و حصن سعی عمدین دجمار صواریخ